Türk dilli ülkenin yarışları, Türkiye'de geçirileceği Türk Vision mahnı yarışmasının, Azerbaycan Milli Seçim Turu'nun ilk merhalesi. ATV'de genç müğenniler, diğer müsabiqe galipleri ve iştirakçıları, eləcədə ilk dəfə özünü səhnədə sınayan ifaçıların, Türk Vision Milli Seçim Turu'nun səhnəsində yaşadığı heyecan, sevinç, gözyaşı, müziflər heyətinin iradları, qəti fikirləri və son qərarı. Yüzlərlə istedadlı ifaçı arasından növbəti mərhələyə keçən 50 bəxtəvər kim olacaq? Şənbə günü saat 19:30-da Türk Vision Milli Seçim Turu Türk Vision səhnəsinə bir addım daha da yaxınlaşdıq.